Halk eğer azat, serbest yaşamak istiyorsa, ölkəsinin, torpaqlarının toxunulmazlığını arzu edirsə, gerek her şeyden önce orduya kaygı göstersin. Her bir Azerbaycan vatandaşı, her bir genç orduda xidmət etməyi özünün şərəfli borcu hesab edir. Azerbaycanın devleti, devletçiliği, Azerbaycanın ərazisinin müdafiəsi, Azerbaycanın konstitusiyon əsaslarının müdafiəsi her bir əskərin, her bir zabitin, her bir döyüşçünün müqəddəs borcudur. Sinə gələrik, biz sənə hər zaman ana deyərik.